Ədliyyə Nazirliyinin baş tibb idarəsinə rəis təyin olunub. RTV xəbər verir ki, Ədliyyə Nazirinin müvafiq əmri ilə Cəmil Kamilli tibb baş idarəsinin rəisi vəzifəsinə təyin olunub. Cəmil Kamilli 1987-ci ildə anadan olub. O, 2012-15-ci illərdə Türkiyə Respublikasının Hacettepe Universitetinin tibb fakültəsində tibbi elmi araşdırmalar apararaq gastroenterologiya üzrə üst ixtisas dərəcəsi əldə edib. Əmək fəaliyyətinə 2008-ci ildə kliniki tibbi mərkəzdə başlayan Cəmil Kamilli 2010-11-ci illərdə Masallı rayon mərkəzi xəstəxanasında həkim kimi çalışıb. O, 2016-19-cu illərdə Respublika Müalicəvi Diagnostika Mərkəzində 2019-cu ildən bu vəzifəyə təyin olunana qədər Leyla Medical Center MMC-də həkim gastroenteroloq kimi fəaliyyət göstərib.